Ermeni sındıra bilmedi bizim belovalarımızı. Niye bizim memurlarımız sındırır? Ermeniden torpağı alan oğullar, Sahil Babayevlerden, Zakir Həsənovlardan, necə deyim, Kəlbəcərin icra hakimiyyətinə, Azərbaycan aidiyyatı qurumlarından öz haqqlarını ala bilmirlər. Kanalımıza müraciət edən Tərtər rayon sakini Anar İsmailzadə bildirir ki, o, vətən müharibəsində iştirak edərək torpaqlarımızın azad olunması uğrunda vuruşub və Füzuli rayonu uğrunda gedən döyüşlərdə yaralanıb. O, əlavə edir ki, hazırda tam yeriyə bilmir. Güllə sol qoluna dəyərək ürək nahiyəsinin üzərindən bədəndən xaric olub. Bu səbəbdən də qolundakı sinirlərdə problem yaranıb, əlini işlətməkdə çətinlik çəkir. Vətəndaş vəziyyəti ilə bağlı Yaşad Fonduna və aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq, onu hərbiyə yararlı formada qeyd edərək yenidən hərbi xidmətə göndəriblər. Qazi qeyd edir ki, hazırda durumu ilə əlaqədar heç bir yerdə çalışa bilmir. Harada döyüşə getmişsən? Füzuli rayon istiqamətində. Aha. Yəni, orada ağır döyüşlərdə iştirak etmişəm və oradan yaralandıqdan sonra məni göndərdilər məzuniyyətə. Yəni, məzuniyyətdən sonra təkrar hərbi xidmətə göndərdilər və mənim səhətimlə bağlı problemlərim var. Yerməni itirmişsən? Bəli, indi son bir ay ərzində ayağımda tromb əmələ gəlibdir. Yəni, ümumiyyətlə, sol ayağımı yerə basa bilmirəm. Yəni, sol əlimdə də məhdudiyyətlər var. Yəni, güllə yarasından sonra olubdur bunlar. Və güldən biri də sizə şeydən keçib, ürəyinizin üstündən keçib. Bəli, güllə ürək nahiyəsinin üstündən keçibdir. Və sol qolumda sinir zədələnmələri var. Bir Kəlbəcər rayon icra hakimiyyətindən, Yaşad Fondundan, Müdafiə Nazirindən, digər o qanada maraqlanan olub mu səndə? Bir dəfə maraqlandı, yəni ondan sonra, yəni heç nə. Nə maraqlandı, maraqlandı nə dedilər? Yəni, nə şikayətən problemim var, yəni ondan sonra dedilər. Nə dedin sizdə? Bizə mən dedim ki, müalicə ehtiyacım var. Ondan sonra yəni, heç bir əlaqə yoxdur. Yəni, atandı, anandı, bir də sənsən. Atam, anam, bəli, bir də mənim. Ata da ikinci qrup əlidir. Atam da ikinci qrup əlidir, yəni heç arada işləyə bilmir. Aha. Belə, Əbək Rəhanın Sosial Müdafiəsi Nazirinin zaten gəlib maraqlanan olur mu ki, sosial vəziyyətinizdən bağlı? Xeyr, heç kəs maraqlanan olur. Heç bu günə qədər sizlə maraqlanan olmuyor. Xeyr, xeyr. İndi hal-hazırda yerməndə problem yaranır. Bəli, bəli. Aha. Bəs yaxşı, özün harasa müraciət edəmsən mi Yaşad Fonduna? Yaşad Fonduna mən müraciət etdim, dedi siz hərbi xidmətə yararlısınız və buna əlaqədar biz sizə kömək edə bilmək. Siz demədiniz ki, mən yararlıyamsa, bu nə vəziyyət edəm, niyə mən müalicə elətdirmirsiniz? Dedi, onun başqa qurumlara müraciət edin. Bir dənə dur, gəl siz əmin qurum səni burada. Bəs yaxşı, belə bir vəziyyətdə olan qazi, bax, ayağını çək, zəhmət olmasa. Oyla, git bir də qayıtmayana, zəhmət olmasa, bax. Bəs yaxşı, və hansı əlin işləmir? Məhdudiyyətlər bu, yəni. Bu. Əlbəttə ki. Aha, işləmir. Nə olur? Məhdudiyyətlər var, yəni ağır heç bir işinə məşğul ola bilir. Götürə bilmirsən, ağır götürə bilmirsən. Güllə də buradan girib, çıxıb. Buradan girib, buradan çıxıb. Bəli. Aha. Və mən buradan Kəlbəcər rayon icra hakimiyyətinə, ay qardaşlar, ay kabinet məmurlar, bir arada bir çıxın, sakininizlə maraqlanın. Siz Tərtər rayonunda Şıxaq qəsəbəsində qalırsınız? Bəli. Bina neçədir, ev neçədir? Bina 10, mənzil 32. Bina 10, mənzil 32. Bəli. İndi hal-hazırda işləmirsən, güclənmirsən, malcəni də elətdirə bilmirsən. Axır səfər nə vaxt həkimə düşmürsən? Axırın səfər hərbi poliklinika yoxlanılan bəri. Nə vaxt, məsələn, nə vaxt olur? Yanvarın 12-si. Ondan sonra nə yaxşı getməmişsən yanvarın 12-sindən bəri? Çağırmıyıqlar. Yəni, özün nə yaxşı getməmişsən bəri, çağırmıyıqlar sən bəri? Deyilə göndəriş lazımdır. Yəni, o göndərişdə mən xardan alıram. Vermirlər sənə. Belə imkanın var Bakıya gəlib gəlməyə, malcı olmaq? Xeyr, heç bir şey imkanım yox. Aha, aydındır, aydındır. Yanvarın 12-sindən çıxmışsan, bəs ondan bir günə qədər işləmirsən, güclənmirsən, necə dolanırsan? Yanvarın 12-sindən sonra mən göndərdilər, yaralı yazdılar, mən göndərdilər hər bir xidmətə. Kim yazdı, onu kördü yazan, görmürsən bu vəziyyəti və? Göndər hər bir xidmətə, yəni ondan sonra... Nə vaxt gəldin bəs hər birdən də? Aprilin 6-sı. May, bir aydır. Bəli. Bəs gələndən bəri nə edirsən, nə iş görürsən? Heç ancaq evdə otururam. Heç ad işləyə bilmirəm. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edərək ona müalicə olunması üçün yardım edilməsini xahiş edir.
Mən buradan Kəlbəcərin icra başçısı bir daha səsləndim. Mən buradan Cavid Qurbanova səsləndim. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə səsləndim. Yaşat Fonduna səsləndim. Mən buradan digər aidiyyatlı dövlət orqanlarına səsləndim. Qardaş, bu adam düzdür, sağ olsun ölkə prezidenti, şəhid ailələrinə, qazilərə daim diqqət göstərir. Onları diqqət mərkəzinə saxlayır. Amma indi elələr şeylər də var ki, qardaş, onu yerli məmurlar etməlidir. Yerli məmurların sayəsində digər qazilərimizdə problemlər həll olmalıdır. Hal-hazırda bu dəqiq sənin müalicəyə, əməliyyata, bir də sosial vəziyyətinə ehtiyacın var. Düzdür, yaxşı olmasa. Ha? Bəli, bəli. İndi 20 yaşın var sən? Bəli, 20 yaşım var.